Bilirsən ki, Ramazan ayı üçün darıxacam. Mən günahkaram. Əvvəl etiraf elədim, amma bu hisslərim də var da, bilirsən. Ramazan ayı üçün darıxacam mən. Kim ki qəmlənir Ramazan ayı tutaranda, bilsin ki, Ramazan ayı da qəmlidir ondan ayrılmağa. Bax, bu müjdəni verə bilərəm. Ramazan ayı saat gündür, Ramazan ayı həqiqətdir. Sən ki ağlayırsan, bir o da ağlayır. Kim qəmlənirsə bilsin ki, Ramazan ayı ondan ayrılmağa qəmlənir. Deməli, mənim kimisi ilə də munis ola bilir Allahın ayı, ola bilir. Belə ümidsizlik içində bir ümid yaranır. Salamat get ey Allah dostlarının bayramı. Salam olsun, yəni salamat get. Ey ən gözəl vaxtlarım, ən gözəl anlarım, ən gözəl saniyələrim. Salamat get ey gün baxımından ayların ən xeyirlisi. Salamat gedin ey Ramazan ayının gündəlik duaları. Salamat gedin ey səhər vaxtları. Ey o başdan oyandığım saatlar. Ey ibadət elədiyim vaxtlar. Adi günlərdə mən o vaxtlar oyanmıram, qəflət yuxusunda oluram. Bu ayda bu saatları təcrübə elədim. Salamat get ey iftar zamanları, ey iftar vaxtları. Salamat qalın ey bu zikir məclisləri.